gündə istifadə olunan bir çox əşyalarda, o cümlədən plastmas, uşaq oyuncaqları və keramikadan olan məlumatlarda xərçəngə səbəb ola biləcək yüksək miqdarda ağır metal kadmium mövcuddur. Belə bir nəticəyə Böyük-Britaniyanın Plymouth Universitetinin alimləri gəlib. Sənayedə kadmium maddəsindən al-qırmızı, narıncı və sarı rənglər əldə etmək üçün geniş istifadə olunur. Bundan başqa adı çəkilən maddə emal prosesində şüşə əşyaları ola bilər. Alimlərin fikrincə, insanla təması olan mühitdə sözü gedən ağır metalın konsentrasiyası milyona 50-800 dərəcəkdən çox olmamalıdır. Ha belə, bir çox predmetlərin səthində kadmium miqdarının normadan artıq olduğu bildirilir. Mütəxəssislər qeyd edir ki, kadmiumun ən yüksək konsentrasiyası köhnə stəkan və şüşə qablarıda, keramika və plastmas məmulatların səthində o cümlədən uşaq oyuncaqlarında aşkarlanıb.